İhlamurlar Altında, Yaprak Dökümü, Kurtlar Vadisi ve Keşanlı Ali Dastanı seriallarında baş rolları canlandıran Türk aktyoru Ayberk Pekcan 51 yaşında vəfat edib. Məşhur sənət adamı xərçəng xəstəliyindən əziyyət çəkirdi. Sevilən aktyorun 2010-cu ildə baş rolda oynadığı Saçlar bədii filmi milli və beynəlxalq kinofestivallarda mükafatlar alıb. 2012-ci ildə ekranlara çıxan Aşk və Devrim filmindəki roluna görə 23-cü Ankara Beynəlxalq Xalq Film Festivalında ən yaxşı köməkçi kişi aktyoru mükafatına layiq görülüb. Sevilən aktyor son zamanlar Diriliş Ertuğrul serialında Artuk obrazını canlandırırdı. Hoş geldin beyim. Gece gece hayırdır inşallah. Eyvallah beyim. Eyvallah.